Salam, müzakirə saatında xoş gördük hər birinizi. Bugünkü qonağım jurnalist Mürtəza Bünyatlıdır. Mürtəza bəy, xoş gəlmisiniz. Çox sağ olun, təşəkkür edirəm dəvətinizə görə. Əvvəla fürsətdən istifadə edin, Novruz bayramı ərəfəsidir. Sizin kollektivi təbrik edirəm və gələcək fəaliyyətlərində uğurlar arzulayırım. Təşəkkür edirik. Qaldı ki, mövzumuza gələndə, təbii ki, Rianovost, Sputnik və onun ətrafında olan məsələlərdir, hansı ki, son dövrlərdə bu daha aktuallaşıbdır. Mən bu son dövrə əhatə keçməzdən öncə biraz keçmişə ekskurs edərək mənim məsələlərə aydınlıq gətirməliyik. O dövrə aydınlıq gətirilmədən bugünkü proseslərə heç zaman tam aydın ola bilmir. Yəni ki, tarix elə bil ki, mənim mərhələdən qırılma başlayır. Rianovosti ümumiyyətlə bir agentlik kimi Azərbaycanda 90-cı illərin sonlarından fəaliyyət göstərməyə başlayıb və burada onun bir xüsusi müxbir yolu. Daha sonra isə 2000-ci illərdə Azərbaycanda belə bir siyasət yürüdü ki, Azərbaycan informasiya məkanının yarılması, dünyada çatdırılması, xüsusən də keçmiş MDB mərkəzində, Rusiya mediasında Azərbaycanla bağlı həqiqətlərin yayılması ilə bağlı bir layihəyə, bir ehtiyac var idi və o zamanları bir RIA Novosti-nin Azərbaycan tərəfdaşı olaraq Novosti Azərbaycan yaradıldı. Və bu 2006-cı ilin sonundan etibarən fəaliyyətə başladı və fəaliyyətə başladığı dövrdən ümumiyyətlə qarşıya qoyulan məqsəd ondan ibarət idi ki, Azərbaycan barəsində həqiqətləri, Azərbaycanın üzləşdiyi problemləri, xüsusən dağlıq problemi barədə Rusiya ictimaiyyətindən, rus dilli, dünyada rus dilli ictimaiyyətə geniş bilgilər verməkdir, məlumat verməkdir və kollektiv əsas hədəfi də bundan ibarətdir. Yəni ki, Azərbaycan barəsində həm maraqlarını xaricdə gedən, onun barəsində gedən məlumatları barədə bu əks təbliğatını qurmaq idi və onların qarşısını almaq, həm də ki, baş verən proseslərin, Azərbaycandakı proseslərin, Dağlıq Qarabağ probleminin mahiyyəti barədə dünya ictimaiyyətini məlumatlandırmaqdan ibarət idi. Düzdür, bu istiqamətlərdə fəaliyyət göstərildi. İlk anlarda bu barədə bir Rusiya tərəfindən demək, işlərimiz quruldu və bu istiqamətdə fəaliyyət getdi. O zaman Novosti Azərbaycanın rəhbəri Gülnarə Məmməzadə idi. Və ilk dövrlərdə demək olar ki, Novosti Azərbaycana bir o qədər təzyiqlər olmasa da, amma bizim Rusiyadakı xəbərlərin yayılmasında ilk dövrlərdən sonra, müəyyən müddətdən sonra müəyyən bir əngəlliklərlə üzləşməyə başladı. Yəni ki, gözə görülməz əllər, filan şeylər, bir çox məlumatları biz yerləşdirə bilmirdik orada. Düzdür, həmin məlumatlar orada getməsə də, Novosti Azərbaycan çıxırdı və onun partnyoru kim idi? Rus dilli media orqanı olaraq burada çıxırdı. Və deyim ki, biz hələ o zamanları Rianovostinin müəyyən təzyiqlərini, təqiblərini və onların məqsəd yönlü siyasət olduğunun şahidi olduq. Yəni ki, bildiyiniz kimi, Rianovosti Rusiyanın xarici siyasətini təbliğ edən, onun maraqlarını müdafiə edən ən ciddi media orqanıdır və bu, Rusiya dövlətinin büdcəsindən maliyyələşir. Bu da anlaşılan formadadır. Amma burada biz daha çox Rusiyanın maraqlarından daha çox müəyyən qüvvələrin, qrupların maraqlarına xidmət edən, daha çox ermənilərin maraqlarına xidmət edən faktorları görməyə başladı. Sizə bir neçə faktor deyim ki, bir bariz nümayəni deyim ki, ATƏT-in Rusiyalı həmsədri vardı, Yuri Merzlyakov və bir zaman Bakıda o, Dağlıq Qarabağ və ətraf rayonların işğalı ilə bağlı fikrində belə dedi ki, Azərbaycan torpaqları Ermənistan tərəfindən işğal olunubdur və bu Azərbaycan torpaqlarıdır. Və biz bunu yayanda və bizə Moskvadan zəng oldu ki, ola bilməz Merzlyakov belə bir söz desin. O diplomatdır, Rusiyanın mövqeyi, bu məsələdə konkret aydındır. Biz dedik ki, bunu belə deyib. Yox, siz onu təhrif etmişsiniz, biz ona audio yazını, onlara təqdim etdik, video yazını təqdim etdik, budur. Və sonda onlar hətta çıxış variantı, yəqin o zaman Merzlyakov içkili olub, sərxoş olubdur belə bir fikri işlədirdi. Və mütəmadi olaraq bizlərə daha çox
Qarabağdan fərqli digər məsələləri qabartmağa, Azərbaycandakı sosial problemlərdən, iqtisadi problemlərdən yazmağı, dolayısıyla pərdə arxası dəvətlər gəlirdi, tezislər gəlirdi, onların nümayəndələri ilə görüşəndə bizlərə deyirdilər ki, siz niyə görə məhz bu qədər Qarabağ məsələsini önə verirdiniz? Biz də deyirdik ki, bu günləri Azərbaycanın ən ciddi problemləri, bölgənin ən ciddi problemi, ölkənin gələcəyinə təhdid, suverenliyinə, müstəqilinə təhdid olacaq yeganə bir problem varsa, bunun başında duran birincisi Qarabağ məsələsidir və Ermənistanın işğal faktorudur. Biz bu faktorun aradan qalxmasını istəyirik. Əgər siz istəmirsinizsə bunu geçsin, necə olur ki, Bizdə gedəndə bu cür qısqanclıqla yanaşır, amma Ermənistanda da bu medianın partnyoru vardı və orada ocanı Rianovskinin mərkəzi aparadı. Bunların xəbərləri daha çox gedir və onlar bu suallar qarşısında müəyyən acizlik çəkirdi, çəzədən söhbəti yayındırdılar və o zamanda hələ biz işğalçı rejimin, bu separatçı rejimin dövlət strukturu kimi, respublika kimi təqdim olunması baş verirdi Rianovskidə və biz bunlara etiraz edirdik. Hətta elə məsələlər olurdu ki, elə Azərbaycanın maraqlarını əks təbliğatlar gedirdi ki, bu qurumda hətta buna dövlət səviyyəsində qarışılırdı. Dövlət o məsələlərə münasibət bildirirdi. Yəni ki, Dağlıq Qarabağın bir dəfə 20 illiyi ilə bağlı, 25 illiyi ilə bağlı rəsmi Rianovskida bir müstəqil dövlət kimi təqdim olunmasına cəhdlər göstərildi. Və bundan Azərbaycanın Xarici İşlər Naziri, müvafiq dövlət qurumları, prezident aparatı və bu işlərə müdaxilə edirdi. Bircə müdaxilə nəticəsində biz məlumat verirdik və bizim gücümüz çatmayanda dövlətin qurumlarından istifadə edib bu məsələləri, bu cür informasiyaların getməsinin qarşısını alırdıq, çıxarırdıq və onlardan bunların qarşısını alırdıq. Yəni ki, Novosti Azərbaycan yaranır. Bax, hədəflər bundan ibarət idi. Həm burada yaymaqdan ibarət, həm də ki, gedən Azərbaycan əleyhinə yazıların orada qarşısını almaq, onların çıxarılmaz, yanlış olması barədə məlumatlar vermək idi. Və biz zaman-zaman belə bir təzyiqlərlə üzləşirdik. Yəni ki, birbaşa da olmasa, dolayısı formalarda biz belə hallarla qarşılaşırdıq. Hətta ki, Təsəvvür edin, Ermənistanda ən adi bir məktəbin açılışı Rianovskidə işıqlandırıldığı halda Azərbaycan dövlət başçısının verdiyi ciddi bəyanatları bir də gördüyün ki, Rianovskidə biz məlumatı ötürəndə onları yerləşdirilmirdilər. Onların xüsusi buradakı müxbirləri Azərbaycanla bağlı verilən məlumatlar verilirdi. 10-20 informasiyadan bir də gördüyün 3-ü, 4-ünü yerləşdirilə bilirdi. Hansı ki, bu da onların marağına uyğundur. Azərbaycan maraqlarına cavab verən xəbərlər çox halda getmirdi. Və bunun nəticəsində, məsələn, Rianovskinin xüsusi müxbiri ilə Moskva Rianovski rəhbərliyi arasında Azərbaycan ciddi problemlər yaşanırdı. Və bizim bu fəaliyyətimiz bir çox hallarda dövlət qurumlarında da anlaşılmırdı ki, bizim apardığımız mübarizənin mahiyyətində nə dayanır? Biz burada deyirdik, biz oradan təzyiq qalırıq, bu yandan da bu tərəfdən təzyiqlərə məruz qalırıq. Biz bunları aparıq və apardığımız anda bu xəbərləri də sizlərə də çatırıq. Bu vardır, bizim burada gücümüz çatmayanda siz də dəstək verilməlidir. Bu proseslərlə baş verdi və bir müddətdən sonra 2014-cü ildə Rianovskinin ləğv olunub, onun bazasında Rusiya Sevodin yarandı, Rusiya Today yarandı. Və bu yaranandan sonra onun strukturları formalaşdı və onun strukturu kimi, Rusiya Sevodniyanın forması kimi Sputnik yarandı və Sputnik bir çox ölkələrdə formalaşmağa başladı. O cümlədən Azərbaycanda da. Və bəli, o zaman əvvəlki rəhbər vardı, Moskvanın təyin etdiyi yeni və bu yenindən sonra Əziz Əliyev Azərbaycana gətirildi, təyin olundu, Moskvadan atıldı Azərbaycana. İlk dövrlərdə münasibətlər normal olsa, yenin dövründə biz bu məsələlərinə Moskva ilə hansı məsələlərdə danışığa gedirdiyi ciddi etirazlar olurdu. O da bildirirdi ki, bu ölkənin maraqları vardı, məsələlər vardı, bunları qorumaq lazımdır, yəni ki, əməkdaşlar. Qeyd edək ki, o dövrlərdə Azərbaycan-Rusiya münasibəti o qədər də isti deyildi, amma son dövrlərdə münasibətlərdə çox istilik vardı.
Həsən Kisilyovun dövründə Dimitri Kisilyov gəldi, özünün, düzdür bu şəxsin özü də Azərbaycana öz sevgisini isar eləsə də, amma biz bilirdik ki, bu Dimitri Kisilyov da ermənilərin, erməni lobbisinin təsiri altında olan şəxs deyil. Daha sonra Margarita Simonyan gəldi və bu qurumda xeyli adamlar, ermənilər vardı və onların təsir dairəsi çox idi və ermənilərin lobbisi. Erməni lobbisinin... Və Novosti Azərbaycan o dövrdə, yəni ki, RİA Novostinin özündə ciddi struktur dəyişikliyi olandan sonra burdakı, burada da strukturlar dəyişdi, Novosti Azərbaycan ləğv olundu və o tamamilə Sputnik'a çevrildi, Sputnik azad və birbaşa demək olar ki, idarə etmə Moskvanın əlinə keçdi. Sputnikdən sonra bütün idarə etmə sistemi demək olar ki, Rusiyanın əlinə keçdi. Sizin agentlikdən çıxarılma səbəbi nə kimi göstərildi? Biz o zaman göstəriləndə gəlim ki, həmin dövr Sputnik yarananda başlanıldı. Elə təzə dövrlə başlanılmışdı ki, biz düzdür həmin dövrdə də yarananda biz bu agentliyin artıq Azərbaycanda elə effektiv bir fəaliyyət göstərəcəyinə ümid etmirdik. Artıq biz bu başımıza gəlmişdik. Yəni ki, bu keçən 10 il müddətinə yaxın dövrdə biz artıq bu qurumun nəyə xidmət etmədiyinin şahidi olmuşdu, faktlarla şahidi olmuşdu. Amma yarananda da yenə də ki, hədəflər, müəyyən maraqlar vardı ölkənin xarici siyasətində. Yəni, məhdudiyyət qoymadan dedik ki, biz burada davam etdirilsin. Və o dövrdə siz təsəvvür edin, çıxarılmağımızın səbəbinə gələndə bir neçə səbəb vardı. Təkcə mən yox, məndən əvvəlki çıxarılanlar da var idi. 15-ci ildə Rusiya-Türkiyə münasibətlərində gərginləşmə baş verdi. Gərginləşmə baş verəndə Rusiya tərəf öz maraqlarını gözləyib bizdən də Türkiyənin əleyhinə təbliğat aparmağımızı tələb etdi. Yəni ki, bu təbliğat informasiyası bu istiqamətli yönəlsin və onda biz bunun tam əleyhinə getdik. Dedik ki, biz Türkiyənin əleyhinə gedə bilmərik, bu Azərbaycan dövlətinin milli maraqlarına uyğun deyil. Biz birincisi strateji müttəfiq ölkəyik, bir millət, iki dövlət prinsiplərini hələ deyirik, qoyuq kənara. Azərbaycanın yeganə dünyada dəstək verəcək ən yaxın qardaş dövləti Türkiyədir və biz bunun əleyhinə hər hansı bir məlumatı yerləşdirməyə imkan verməyəcək və burada onlar getməyəcək. Və o zaman olanda dedi ki, ən yaxşı forma bu olursun ki, barışdırıcı bir missiyanı götürək. Və onda belə bir xəbər yerdə, onda rəsmi xəbərlərdən, Türkiyə ilə bağlı rəsmi xəbərlərdən başqa Türkiyə-Rusiya münasibətlərində hər hansı bir məlumat yerləşdirilməsin. Nə ekspertlərin, nə bir şeylərin. Hansı ki, onu deyim, Novosti Azərbaycan dövlətində bir dövründə bizə deyilirdi əvvəlcədən, siz Qarabağdan çox yazmayın, daha çox buna önəm verməyin, Azərbaycan bu məsələsini qabartmayın, Ermənistanın günahkar olduğu, Rusiyanın bu məsələdə günahkar olduğunu qaldırmayın. Biz buna israr edəndə, yaxşı, siz ekspertlərdən götürməyin, rəsmiləri mövqeyə geçsin. Biz israr edəndə deyirlər, yaxşı, qoy deputatlar səviyyəsində də olsun. Bax, bu səviyyəyə qədər bu hansı dolayısı formada məsələlər olurdu. Bu proses Novosti Sputnik dövründə də baş verdi. Və misalı çəkdim, Türkiyə, Rusiya münasibətlərində. Bu proseslər onda da davam etdi və təşkildən sonra bizim o barışdırıcı missiya Azərbaycan-Rusiya, məsələn, Türkiyə münasibətlərinin körləşməsi ümumən regionun dünyadakı proseslərə, bölgə ölkələrinə mənfi təsiri olur. Ən yaxşı olar ki, bu dövlətlər müəyyən bir barışlığa gəlsin, danışıqlar yolu ilə bu məsələlərini həll etsin. Bizim də dəsti xətt, Sputnikində dəsti xətti, Sputnik Azərbaycan dəsti xətti bundan ibarət oldu. Amma və Qarabağ məsələsində. Amma buna baxmayaraq, yenə də ki, Sputnik Rusiyadakı həmin Moskva rəhbərləri əvvəlki ənənəsinə sadiq qalaraq, daha çox Ermənistanın mövqeylərini təqdim etməyə də davam etdi. Hətta onlardan referendumu qondarma separatçı rejimdən sonraki Qarabağın adının dəyişdirib artıq qoyulması və bundan sonra Rusiya mediasında dağlı separatçı rejimin artsaq kimi göstərilməsi məsələləri davam etdi. Təbii ki, Sputnikdə biz 2015-ci ildə o dövrdə Gülnarə Məmmədzadə ilə Əziz Əliyev arasında yaranmış münasibətlər sonunda həmin kollektivin
Moskva ilə vidalaşmasına gətirib çıxardı 15-ci ilin seçkiləri ərəfəsində, parlament seçkiləri ərəfəsində və elə seçkilər günlərinə təsadüf etdi və bunlar bu prosesləri və onlar görəndə ki, bunlarına getmək sona qədər mümkün deyil, kollektivin dəyişdirilməsinə qərar verdilər, yeni kollektiv. Onlar hesab edirdilər ki, yeni kollektiv toplamaqla onlar istədiklərini edəcəklər. Amma biz bilirdik ki, məsələn, mənə əmin idim ki, bu siyasət davam edəcək bunların onunla. Amma Mətin Yaşarı oğlu kimi orada yığılan Tural Ağatlı və digər şəxsləri tanıdığıma görə mən heç vaxt inanmırdım ki, onlar haçansa Azərbaycanın milli maraqlarına zədd verir, o qırmızı xəttdən kənara çıxacaqlar. Yəni ki, onların da bir dözüm həddi var. Çünki Mətin Yaşar öz o Yaşaroğlu özü hərəkatdan, Milli Azadlıq Hərəkatından gəlmiş, Azərbaycanın müstəqilliyi olunun dövlət quruculuğu istiqamətində mübarizədən keçmiş bir insan, yəni sınaqdan keçmiş bir insan idi. Və ora bu qrup gələndə biz bugünkü nəticəni də görürdük. Nəticə günün birində belə olacaq. Yəni ki, Mətinin bu günləri baş verməsi, çıxarılması və bizim 2015-ci ildə çıxarmağımızın da səbəbləri odur. Moskva buradakı Azərbaycan milli maraqlarına xidmət edən adamlarla işləmək istəmirdi. Yəni ki, onlara öz diktəsini edə bilmirdi. İstəsə də, çalışsa da edə bilmirdi. Siz təsəvvür edin, 2015-ci ildə ilk anda bu Türkiyə-Rusiya münasibətindən sonra Sputnikin başladılar fəaliyyət istiqamətini müəyyən mənada siyasi yükünü azaltmağa başladılar. Daha çox ölkədəki sosial-iqtisadi problemlərə yönəldilməyə başladı. Siz təsəvvür edin, Eldar Mahmudov dönəmində daha çox bu qurum başladı daha aktiv fəaliyyət göstərməyə, onların Azərbaycandakı hansı sosial problemlərin daha çox olmağına, filan şeylərin. Amma buna baxmayaraq da orada Mətin və digərləri daha çox Azərbaycanın turizm potensialının, iqtisadi potensialının, Azərbaycan mədəniyyətinin təbliğ olunması üçün maksimum öz əllərindən gələni etməyə çalışdılar. Amma bu da təbii ki, Moskvadakı erməni o lobbinin, Sputnikin rəhbərliyində olan, Rusiya Svobodnyanın rəhbərliyində olan erməni qüvvələrin maraqlarına xidmət etmirdi. Onda belə çünki, çünki bu ümumi bir format idi Sputnik. Sputnikin Ermənistanda da var, Gürcüstanda da var, MDB-nin demək olar ki, bütün keçmiş respublikaların hamısında var. Dünyada daha çox ölkələrdə var, Amerikada, İngiltərədə bunlar vardı. İstəyən adam bunlara girib bu məlumatları əldə edə bilir. O ölkələrdə də bu siyasət aparılır, yoxsa? Bəli, bəli. Sputnik, siz təsəvvür edin, Sputnik Türkiyə var, Sputnikin Türkiyə filialı da var. Həmin dövrdə Sputnik Türkiyə başladı Türkiyənin əleyhinə birbaşa fəaliyyət göstərmək. Və Türkiyədəki daxili müqavimətdən, o fetoçu qüvvələrdən Türkiyənin əleyhinə istifadə etmək. Və siz təsəvvür edin, 2016-cı ildə Sputnikin ERT deyilən televiziyası və Sputnik Amerikada da fəaliyyət göstərirdi. Hansı düzdür, onlar demokratik ölkədə bunları başqa formada qarşısını ala bilər, bizdən fərqli olur. Hətta Trump seçkisi dövründə Sputnik oradakı seçkilərə müdaxiləsi var və günü bu günlərdə o siyasi qalmaqallarda Sputnikin adı hallanır. Britaniyada vardı və Britaniyada bu günləri Moskva ilə Sputnik ilə Britaniya arasında ciddi problemlər yaşanmalıdır. Son Avropadakı Fransa seçkilərində, Almaniya seçkilərində bu qurumun adı xallandı proseslərə müdaxiləsi ilə. Yəni ki, bu Rusiyanın xarici siyasətində önəmli rola malik olan bir media qurumudur. Təxminən 2 il əvvəl sizə Sputniklə bağlı təzyiqlərin olduğu, təhdidlərin olduğunu demişdiniz. Sonra da nəsə bir susqunluq yarandı. O zaman, o zaman təhdidlər oldu və açıq təhdidlər oldu. Və deyim ki, o zaman Mətbuat Şurasının sədri Əflatan Amaşovun birbaşa müdaxiləsi, dövlət hüquq mühafizə orqanlarının, ona təhlükəsizlik qurumlarının müdaxiləsi nəticəsində bu proses müəyyən müddətdən sonra aradan qaldırıldı. Demirəm, tam aradan qaldırdı, amma o təhlükə müəyyən mənada səngidildi. Yəni ki, onların ciddi müdaxiləsindən sonra onların dindirmə proseslər, yəni ki, bu artıq başqa bir mövzunun... Onlar müdaxilə edəndən sonra və müvafiq qurumlara xəbərdarlıq ediləndən sonra bu məsələlərdə müəyyən səngimələr oldu.
Necə düşünürsünüz, bu informasiya agentliyi haqda, informasiya müharibəsinin getdiyi bir dövrdə bu qədər məlumatlar ötürülür ki, yəni bu qədər ölkə əleyhinə informasiyalar bölüşürlər bunlar. Yəni, heç bir bunlara qarşı bir tədbir görülmür. Sizcə bunun səbəbi nədir? Kimsə onları qoruyurmu? Gözə görünməz bir əl varmı burada? Bilirsiniz, deməzdim ki, ora qarşı hansısa tədbirlər və bu məsələ vasitəsilə gedəndə ən azı Azərbaycan dövləti bu Sputnik Azərbaycan fəaliyyət göstərməsini istifadə edib, Rusiya hansısa təzyiqləri edir və onun rəhbərliyinə iradlarını bildirib çıxarılır. Yəni ki, yəni bilirsiniz, bir var dövlət siyasəti, dövlət siyasətinin özündə müəyyən nüanslar vardır ki, biz onların o siyasəti barədə bir çətinlik çəkirsən, amma müəyyən mənada lazım olur. Məsələn, reallıqlar var. Mövcud reallıqlara uyğun olaraq bu proseslər davam edir. Yəni ki, qalır və Azərbaycan dövlətinə də lazım olduğu anlarda orada Sputnikdə, Moskvada gedən proseslərə öz etirazını bildirir. Dövlətin müvafiq qurumları bildirir. Günü bu gün də onları öz etirazını bildirməkdədir. Siz təsəvvür edin, elə son hadisələrdən sonra, hətta Elmira Süleymanova səviyyəsində də Milli Məclisdə bu məsələlər müzakirə olundu, müəyyən diplomatik kanallarına və müəyyən qurumlar vasitəsilə bizim görmədiyimiz formada bu məsələlər müzakirə olunur. Yəni ki, ay deyək ki, Azərbaycan dövləti bunu etmir, bunu niyə bir cana yanaşır bunu? Yox, bunu demək olmaz. Yəni ki, dövlət öz işini görür, amma bir var onun görünən tərəfi, yəni cəmiyyətə çatdırılan tərəfi, bir də var çatdırılmayan tərəfi. Yəni ki, pərdə arxasında o belə bir söz var, diplomatik kanallar vasitəsilə bu məsələlər edilir. İş gedir, bu istiqamətdə gedirilir. Azərbaycana qarşı olan hər bir xəbərə görə hər cür reaksiya verilir. Bacarıldığı qədər, mümkün qədər bu reaksiyalar reaksiyasız, nəticəsiz qalmır. Verilir, iradlar bildirilir, hansı formada məsələlər çatdırılır, narahatçılıqlar çatdırılır ki və bunların iki dövlət arasında son illərdə qurulan münasibətlərə xələl gətirməsindən və bunların daha çox bölgədə etimad mühitinin formalaşdırılmasına mənfi təsir etməsi ilə bağlı bilgilər çatdırılır. Yəni ki, o Moskva rəhbərliyi, Moskvanın müvafiq qurumları, dövlət qurumları da bununla bağlı məlumatlandırılır. Demək olmaz ki, iş görülmür. 2016-cı ildə aprel döyüşlərində 4 rusiyalı jurnalist akreditasiya olmadan cəbhə bölgəsinə keçmişdi və onlar bizim hərbiçilər tərəfindən saxlanıldı və Bakıya gətirildi. Amma heç nə olmamış kimi çıxıb ölkələrini getdilər, ölkəni Azərbaycanı tərk etdilər. Sizcə bunların belə arxayınçılığının səbəbi nə idi? Mən deməzdim ki, onlar arxayın getdilər və onların üçün siz bildiyiniz kimi dövlətin apardığı müəyyən, bilirsiniz, medianın bir geniş beynəlxalq bir fəaliyyət növü vardı mətbuatın. Əgər onu dövlət xüsusi xidmət orqanları, təhlükəsizlik orqanları, ordu onu aşkar edibdi və onları göndərildi. Təbii ki, bununla bağlı araşdırmalar da aparılıb, onların hansı yoldan bura gəlməsi, hansı əllərlə aparılması barədə də ki, mən əminəm ki, Azərbaycan dövlətinin müvafiq qurumlarının araşdırması olubdur və müəyyən nəticələr də olubdur və hansı profilaktik tədbirlər görüldüyü barədə də məlumatlar əldə olub. Yəqin ki, həmin şəxslərin qara siyahıya salınması ilə bağlı, onların bəlkə digər məsələlər bunlar olubdur. Bunlar olmamış deyil. Bunlar olub. Sadəcə yenə deyirəm ki, müəyyən məsələlər var ki, onlar geniş ictimai kütləyə çatdırılmır. Onlar yalnız mən o kanallar vasitəsilə edilir, əvvəl dediyimiz görülür, onun profilaktik tədbirləri atılır ki, növbəti addımlar baş verməsin. Diplomatik qaydada oranın hüquq mühafizə orqanları, müvafiq qurumları ilə bu işlər aparılır və davam etdirilir. Bunlar mütləq olunur. Yəni, onlarla bağlı tədbirlər təbii ki, kəşfiyyat xidmətləri müxtəlif şəbəkələrlə öz adamlarını göndərmək istəyir. Media adı altında, bildiyiniz kimi, bir jurnalisti tutanda, onu həbs edəndə onun rezonans səbəbi tamam fərqli ola bilir və ondan başqa məqsədlər üçün istifadə olunur. Siz təsəvvür edin, 4 dənə jurnalist tutuldu və bunun ətrafında yalancı bir hay-küy yaradıldı və Azərbaycan haqqında nələr formalaşdı. Amma həmin şəxslərin müəyyən məlumatlar
əldə edildikdən, onlar öyrənildikdən sonra onların müvafiq profilaktik tədbirlər görülübdür və görüləcək də. Bunlar adidir, siz həmin dövrdə bilirsiniz, orduda da, orada da az proseslər baş vermədi və kəşfiyyata işləyən bu şəbəkə aşkar olundu, ifşa olundu və bu proseslər davam etdi. Bəzən elə hadisələr baş verir ki, onu geniş ictimaiyyət kütləsinə çatdırılmır, amma onunla bağlı dövlətin müvafiq qurumları öz işlərini davam etdirir və belə halların biz zamanda Novosibirsk Azərbaycanda işləyəndə şahidləri olmuşuq. Bizim araşdırmamıza görə onlar jurnalının əməkdaşları olub. Bu jurnalın da sahibi erməni diasporunun fəallarından biri olan media maqnatı Aram Qabriyeliyandır. Həmin o Aram Qabriyeliyan ki, siz bayaq qeyd etdiyiniz Əziz Əliyevin Bakı bürosuna təyin olmasında birbaşa rol olub və onu da dəstəkləyir. Necə düşünürsünüz? Əziz Əliyevin bura təyin olması da məqsədli idi. Bilirsiniz, ümumiyyətlə Əziz Əliyevin fəaliyyət tarixinə nəzər salsaq, biraz müəyyən keçmişə gedək. Bu, Əziz Əliyev Moskvada ali təhsilini qurtardıqdan sonra Türkmənistanda işləyib, bu yəni Türkmənistanda doğulubdur, bunun anasının erməni olduğu bildirim məlumatlar, bilgiləri vardı hamıda və orada işləyibdir və 90-cı illərin sonunda bu ölkəsindən persona non grant olub, qaçıbdır və qaçanda Moskvaya sığınırdı. Moskvaya sığınanda buna yenə həmin Qabriyeliyan sahib çıxıbdır və onu Rusiya mediasında reabilitasiya edibdir və müxtəlif media qurumlarında işləyibdir, hətta Vladivostokda işləyibdir, sonuncu dəfə Azərbaycana gəlməmişdən sonra qayıdıbdır və o zaman da belə idi ki, Azərbaycana gələcək şəxs azərbaycanlı olma, Rusiya vətəndaşı olan Azərbaycan və buranı tanıyan adam. Bunun güya ki, hansı formadasa azərbaycanlı olması iddiası altında bu şəxs hansı formada gəldi, bura yerləşdirildi. Və bu, təbii ki, Əziz Əliyev Moskvanın təyinatıdır və oranın təyinatı ilə gəlibsə, onların maraqlarına hansı qrup onu gətiribsə, həmin qrupda onun maraqına xidmət edib. Və o dövrdə də bununla bağlı məlumat getdi ki, hələ bir neçə il bundan qabaq biz bildirdik ki, bu şəxs həmin şəxslərin dəstəyi ilə himayəsindədir və müəyyən nəzarəti vardır, təhsilləri vardır, o maraqlara da xidmət edəcəkdir. ABŞ və Qərb, Rusiya Sivonya qibiyyat qeyd etdiniz, həmin agentliyin ölkəsinə zərəri olduğuna görə ölkəsindən çıxartdı. Nəyə görə biz bir erməni redaktorunun öhdəsindən gələ bilmirik? Yox, bir var, biz gələn bir onun hüquqi tərəfinə götürək. Rusiya Sivonya bugün hansı dövlətin qurumudur? Rusiya dövlətinin rəsmi qurumudur və dövlət büdcəsindən maliyyələşən məsələdir. Orada ikinci məsələ ki, bu qurumda erməni lobbisinin təsiri böyükdür. Bu, ikinci faktordur. Bəli, biz bunlardan bu günləri, deməzdim ki, məsələn, hələ 90-cı illərdə xarici televiziyaların yayımlının dayandırılmasında Rusiya-Azərbaycan münasibətlərinin gərgin olduğu dövrdə, əgər Azərbaycan Rusiya televiziyalarının Azərbaycanda yayımlanmasının qarşısını aldısa, bugün bunu edə bilməz. Yox, ona Azərbaycan dövləti lazım olan məqamda əgər gələrsə, bu hüquqi fəaliyyətə xidam verə bilər. Bu, sadəcə müəyyən dövlətlərarası münasibətlər vardır və Sputnik bu günləri Rusiyanın rəsmi qurumu olduğuna görə hələ bunların fəaliyyətinə müəyyən mənada səbr edilir və müəyyən o qırmızı həddə qədər, gedənə qədər bunlardan əgərsə elə bir ciddi müdaxilə olarsa, təbii ki, Azərbaycan dövləti buna öz rəsmi mövqeyini bildirəcək və mən buna əminəm. Və son sualım, fəlsəfədə belə bir fikir var, siyasətdə şəxsi maraqlar digər maraqlardan həmişə üstün olub. Sizcə Azərbaycan hakimiyyətində hansı məmurdur ki, şəxsi maraqlarını digər maraqlara qurban verərək bu agentliyə dəstək verir? O mənim kompetensiyamda olan məsələ deyil və onun üçün xüsusi qurumlar lazımdır. Və əgər mənim əlimdə hər hansı isbat yoxdursa, sübut yoxdursa və mən kiməsə qarşı belə bir iddianı, ciddi iddianı irəli sürmək üçün mənim özümün məsuliyyət məsələm var. Yəni ki, bunlar hüquqi məsuliyyət bir başqa şeydir və insanın haqqında kimlərsə media azaddır deyibən ya fikir azad, filan azad, kimisə haqqında belə qeyri-ciddi
fikirlər səsləndirmək və ya da kimisə nədəsə dövlət maraqlarına deyil, şəxsi maraqlarına xidmət etməkdə gərək əlində yetərincə faktın olsun ki, sübutun olsun ki, figurda ondan sonra sən əsaslandıra biləsən. Mən bu barədə bir söz deyə bilmərəm. Olan şəxslərdə dövləti müvafiq qurumları vardır və onlar edir və dövlət başçısı da bildiyiniz kimi bu istiqamətə kimsə öz yerində deyil, islahatlar aparır, onları dəyişir və indiyə qədər gedən proseslərdə də biz görürük ki, və sonda gələndə, yəni sübut toplayanda onunla bağlı dövlətin qurumları vardır. Onlar edə bilər ki, biz onlarla bağlı, gərək ki, mənim əlimdə hər hansı bir fakt olsun və mən o faktı sübut edə bilim ki, X, Y hansı marağa xidmət edir. Bu günləri yox, ehtimallar isə fərqlidir. O siyasətçidir, siyasətçinin ehtimalları var, fikir müəyyən ehtimal. Onlar üzərində qurmaq biraz dövlət məsələlərində, bu məsələlərdə çətindir. Amma Əziz Əliyevə gələndə Əziz Əliyevin keçmişi də bəllidir, harda olub, öz ölkəsinə bu günləri Türkmənistan kökənli olsa da, orada doğulsa da, bu günləri bu öz ölkəsinə gedə bilmir. Artıq haradasa 20 ildən artıqdır, bu öz ölkəsinə gedə bilmir və bunlara gəlibdir Moskvaya, bunlara himayə edir. Bu artıq faktlar ortalıqdadır və bunu sərbəst deyə bilərik. Amma Azərbaycanda kim himayədir? O barədə mən heç bir sizə bilgiyə malik deyiləm. Və son sualım, Azərbaycan mediasının bugünkü vəziyyəti sizi qan edirmi? Yox, hiç özüm qarışır. Təşəkkür edirik vaxtlarınız. Çox sağ olun, var olun. Sağ olun, var olun. Çox sağ olun. Sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, qonağım jurnalist Murtəza Bünyadlı idi. Sağ olun, salamat qalın.